Hər birinizi salamlayıram. Xoş gördük. Əziz və dəyərli kanal izləyiciləri, əziz şagirdlər. Bu videom isbatdır, belə deyək. Çevrədə isbat. Kəsişən iki vətər arasındakı bucağın isbatı. Yəni necə kəsişən iki vətər. Bildiyiniz kimi, baxın bu AD bir də CB vətəri çəkmişəm. Bilirsiniz ki, bu alfa bucağı ANB gövəsi ilə CMD gövsünün cəminin yarısıdır. İndi bunun izahına baxacağıq, əziz şagidlər. Videoya keçməzdən öncə onu da qeyd edeyim ki, belə videolarımız həm isbatla bağlı, həm qəbul imtahanına dəstəy, həm də buraxılış imtahanına dəstəy məqsədli videolarımız. Keçən ildə olub, əziz şagidlər, inşallah bu ildə olacaq. Köhnə videolara kanaldan baxa bilərsiniz. İnşallah belə videolar da bu il davamlı olacaq. Sizlərə dəstək olmağa çalışacağam. İmtahana hazırlaşan, əziyyət çəkən hər bir şagirdə uğurlar arzuluyuram. İnşallah ki, əziz şagirdlər planlı çalışın, məqsəd yönlü çalışın və yekunda istədiyinizə nail olacaqsınız. Abunə olmağı unutmayın, əziz şagirdlər. Belə videolar inşallah davamlı olacaq. Hər birinizə bir daha uğurlar arzuluyuram və növbəti videomda mən çevrəylə bağlı növbəti isbatı da sizlerle maraqlı bir isbatı sizlər üçün bölüşəcəm. Keçək video əziz şagidlər. Keçək izahı əziz şagidlər. Deməli, e, dediyimiz kimi alfa bucağı həmin ANB gövəsi ilə, baxın, göstərirəm. Baxın, bu gövsün bu gövsün dərəcə ölçüsünün cəminin yarısıdır. Yəni bulları toplayıb ikiyə böləndə bu alfa alınır. İndi baxaq, o hardan alınır? Bir neçə üsulla yazmaq olar. Sizə ən səmərəli üsulu göstərəcəm, ən asan bir üsulu. Bu CB vətərinə fikir verin. CB vətərinə mən bir dənə D-dən CB vətərinə parallel bir düz xətt çəkirəm. Bir dəqiqə. Baxın, bir dənə parallel bir düz xətt çəkək. Biraz da səliqələyək. Baxın, Bu da olsun, bu da olsun. Məsələn, DK vətəri CB vətərinə, baxın, CB paralleldir nəyə? DK-ya. Fikir verin. İndi biz bilirik ki, biz bilirik ki, CB ilə DK iki paralel düz xətt, AD isə onları kəsəndir. Yəni bu CB bir də DK bu AD isə A deyəsə baxın belə deyək də de. bunları kəsəndir. Təxmini belə bir şey. İndi fikir verin, bu alfadsa, bu alfadsa. Biz bilirik ki, uyğun bucaqlar bir-birinə bərabərdir. Onda bu da alfa olacaq mı? Bir də deyirəm, bu alfadsa, uyğun bucaq olduğu üçün bu da alfadır. İndi fikir verin, bu alfa var ha. Baxın, bir başqa rənglə göstərim, göy rənglə. Fikirin, baxın bu alfa Bağ indi göstərdim alfa daxilə çəkilmiş bucaq. Biz bilirik ki, daxilə çəkilmiş bucaq söyükəndiyi gövsün, yəni AK gövsünün nəyinə bərabərdir? Təbii ki, yarısına. Mərkəzi bucaq söykəndiyi gövsə bərabərdir, bunu bilirsiz. Və fikir verin burada, baxın fikir verin bura. CMD gövəsi ilə sizcə, baxın bura da bir e, T deyirəm. BTK gövəsi var ha. Bunlar bir-birinə nədir sizcə? bir-birinə bərabər. Çünki 2 paralel CB DK-ya paraleldirsə, onda bu gövdələr də bir-birinə nədir? Bərabərdir. Baxın bunu da göstərərəm. Deməli, bu B, belə deyək, BTK gövəsi ilə CMD gövəsi bir-birinə nə oldu? Bərabər oldu. Onda bu Mdirsə, mən bunu silirəm artıq, T-ni silirəm burdan. Bura da bir M yazıram. Onu da qara ilə şar edək. Baxın. Bunlar bir-birinə bərabər oldu. Və fikir verin, bu alfa bucağı baxın, göstərirəm. Bu alfa bucağı dedikmi daxilə çəkilmiş bucaq olduğu üçün söykəndiyi gövsün yarısına bərabərdir. Bu da nə oldu? A n b gövsü üzərinə gəl. Üzərinə gəl. B m k gövsü bölünsün 2. Və biz bir şeyi də bildik ki, bir şeyi də bildik ki, Burda BMK gövsü həm də bərabərdir CMD gövsinə. Onda bu bərabərliyi gətirib burda yerinə yazıram. Yazacammı? Alfa bərabərdir ANB gövsü üzərinə gəl bərabərlikdən CMD gövsü cəminin yarısı. Gördüyünüz kimi əziz şagirdlər, fikir verin, isbat olundu. Belə əziz şagidlər, inşallah növbəti videoda çevrə ilə bağlı bir neçə, belə deyim, isbatı da sizlər üçün göstərəcəm. Təkrar hər birinizə uğurlar arzulayıram, əziz şagidlər. Sağ olun.